Salam əziz tələbələr. Bu gün sizinlə cinindən olan sınağın izahına baxıram. Deməli, ilk öncə Agatha Christie mətnində Agatha Christie haqqındadır. Biz bu mətnə birlikdə oxuyub baxar da, sonra sualları cavabına baxıram. Agatha Christie-nin adını detektiv tarixində sinonim kimi götürə bilərik hətta. Onun əsərləri bir çox dillərə tərcümə olunub, onlarla film çəkilib, onun сюjetlərində Agata Kriston 15. 15 sentyabr 1890-cı ildə dünyaya gəlir. E, Amerika'nın Torqu şəhərində. O evin kiçiyi sayılır. Ümmetlə olan ailəsində 2 övlad da olur. Bir qardaş və bir bacı Agata'dan başqa. Agatanın sözlərinə görə ilk dəfə batısına, batısından ilhamlanaraq yazmağa başlayır. Kim, Kiminkə Artur e. əsərləri jurnallarda çap olunurdu? Və dilənlərə görə bir dəfə Agatha Christie ilə sporlaşır və Agatanın nə vaxtsa həmrətəlayıq olan və çap oluna biləcəyi bir şey yazdığını sponsor gedirlər müvafiq edilə, lakin bu sadəcə bir fərziyyədir. Amma hal-hazırda Agatha dünya üzrə çox məşhur biridir. Altasını tədrikdən sonra Agatanın təsirində problemlərlə yığına təsirini başa vura bilmir. İkinci dünya müharibəsində o tibb assistensiyə xospitalda, sonra isə farmakologiyana öyrənməyə başlayır. 20 il sonra ikinci dünya müharibəsində isə o yenidən öz peşəsinə qayıdır və xospitalda hərbiçi xospitalda işləyir. Onun əsərlərinin süjetdə çox asandır. Bu demək olar, balaca bir yerdə, balaca ərazilərdə, çox olmayan sayda adamlarla olan bir süjetdir. Orada sərinlixindər olur, Samaleyton və yaxud Tatarın turistlər olur, hansı bir otelin sakinləri və yaxud balaca bir kəndin sakinləri olur və hər kəsdən şübhə çəkirlər. Həqiqət şübhə çəkəcə olur. Onun Ə, sonuncu əsəri, kitabın adı Pərdə olur Zanaver. Uzun zamandır ki o bu əsəri çapə verməyə çəkinir, sanki hiss edirmiş kimi ki, bu onun sonuncu əsəridir. Ə, bir gün Aqat Hayat təyyir ki, ölümündən 10 il keçəcək və heç kim mənim adımı belə xatırlamayacaq, lakin yazıçılıq səhv edirdi. Aqata Kristin romanları bu gün də çox məşhurdur. Bir çox kontinentlərdə onun filminin süjetinə çəkən filmləri izləyirlər, əsərlərini izləyirlər və hələ bir ölkə tapmaq mümkün deyil ki, Orda onun adını tanımasınlar. Növbəti suallarımız 6.1. Bütün dünyada onun filmlərinə, Agatha-nın çəkdik filmlərlə insanlar heyranlıqla baxıb duyurlar, baxırlar. A variantı doğrudur. 6.2. Məhz atası onun burada bu incə sənətdə addımına yardım edir. Bu yanlışdır. Atası rəhmətə gedir. 6.3. İlk əsərini Agatha Christie hərbi hospitalda çalışarkən yazır. Bu doğrudur. 6.4 İlk dünya müharibəsində aqadakrasi tibasiçdir, bu da doğrudur. 7-ci sualımız. В оригинальном слове история в тексте можно заменить словом. Burdakı tarix sözü mətində tarix deyərkən hekayə adlandırılırdı, çünki onların yazdığı hekayələr, əsərlər nəzərə tutulurdu. Piyama deyil, nauka elmi deyil, divlenni tərcümə deyil, prosto keçmiş deyil. 8-ci taponcı bir lojeyin po tekstunu natni tamamlamalıyıq. Aqada Kristi 1 nömrəli yazaçılsa, yazaçı olar, baxmayaraq ki, o professional təhsilini ala bilmir. B variantı düzgün variantdır. Deyə Aqada deyilir ki, filmlə onun süjetinə çəkilib, C variantında valideynə onun təhsili. Onun seçiminə hmm, razı değildilər. D-də deyilir ki, o hər vil təhsilini alır əyə də deyilir ki, o format səhv tolar çalışır. 9-cu sualımız düzgün ardıcıllığı qurmalıyıq. Burada düzgün ardıcıllıq qurmaq deyərkən də nəzərə tutmaq, yəni siz mətninə hansı avzıtlardan söhbət gedir, onu ayırmalısınız. Baxmalısınız ki, hansı hardadır. Məsələn, ilk öncə söhbət gedirdi bacı, iki bacının arasında olan diskussiyadan, söhbətdən. 4-dən başlayır da, sonra təsirini tamamlamaması, Aqatana çünki atası rəhmətə gedir, daha sonra 3. Müharibə dövründə Aqatana çəkil çətinliklər, daha sonra 5. Onun gələcək haqqında fikirləri və 1. Yazıçının bugünkü məşhur, ə, bugünkü gündə belə məşhur olması. B variantı düzgün variantı olacaq. 10-cu sual. Hansı fikirlər yanlışdır? A. Aqata Kristiy test test əsərlər yazmaq haqqında bacısına məsləhətləşir. Yanlışdır. 2. Agata-nın ailəsində yalnız 2 uşaq var idi. O və onun böyük bacısı yanlışdır, qardaşı da var idi. 3. Hər bir jurnallarda Agata Christie-nin əsərlərini çap edirdi. Yanlışdır. 4. Öz axırıncı kitabını Agata Christie çap etmək istəmirdi. Doğrudur və 5. Agata Christie düşünürdü ki, onun ölümündən sonra heç kim onun adını xatırlamayacaq. Biz növbəti mətimizlə davam edək. Papuqaylar haqqında də mətnin gələcəyindən öncə onun tərcüməsinə baxaq. Nisbətən böyük mətndir, amma yüngül çıxacaq mətndir. Deməli, papuqaylar tutuq quşuları tekcə ağlı və dərarəkəsi ilə deyil, hətta uzunömürlülüyü ilə seçilirlər. Təbii ki, onlar 2-3 il yaşamırlar, lakin bir neçə min 10-illik, il, bir neçə onillik yaşaya bilərlər. A doğrudu bu hamı üçün keçərli deyil çünki müxtəlif növ e, tutuquşurlar var. Və Sırşa, Amerika, Dania, yani Niderlandın institutunun e, alimləri, kolleqaları belə bir araşdırma aparmaq istəyirlər müxtəlif növ tutuquşuna arasında. Bunun üçün onlar nə edirlər? Onlar minlərlə zooparklara baş çəkirlər. 130 e, cinsdən 217 növün a, 2-17-nin cinsdən 130 növ tutuquşu üzərində əlbəttə ki, ətraq apar, araşdırma aparırlar. Senior parodoj tutunun həyatı sərinə varyirovlar, daha güclü ad 2 il of Figo papugaydan 25 il u böyük sarıxloqlu kakadu və 30 il u qırmızı ara. Deməli, onların arasındakı barier necədir? 2 yaşa qədər yaşayırdılar. Deməli, figo figo növündə olan tutuquşlar ə 20-25 yaşa qədər yaşayırdılar. Ya, ya sar qır, Lukakado ötük quşları və 30 yaşa qədər də qırmızı ara, Krasny ara. Qırmızı boyasında olan deyək də 30 ötük quşlar yaşayırdılar. Ə preetom lechit imenno osedniy podazhvatel'y sye zhizni. Amon söhbət orta yaş həyatından gedirdi. Ə aralarında uzun ömür yaşayanların aralarında belə izemplar nümunələr rast gəlir ki, hansı ki hətta 80 yaşdan çox yaşayırdı. Krasnoy Ara ən iri fiqapaq quyuları həm də çox uzun yaşadıkları da bəlli olmuşdur. Anatoliy Sranits araz drugim v tesam yes razmira takas akazsustan i vse eshyo oni vse ravno zhivotsametno dozhe chem im pologalas'bo. Lakin bəzi arab tutumşularını digər ölçüsünə bərabər olan tutumşularla müqayisə etsək, yenə də onların daha uzunömürlü yaşadığını, deməli onlar nəinki digərlərdir. No bol'shiy razmer oznachaet, chto i moz tozhe budet bol'shim. Lakin boy həcm deməkdir ki, beyinlər də böyük olacaq onların. Imoz qoraznokh vidovnuju sravnivat', konechno, ne sam po sebe, a v otnoshenii k razmeru tela. Lakin onların beyinini də müqayisə edərkən bədənlərinin ölçüsünə görə deyil, yəni ağlılarının yox, bədənlərinin bədənlərinə nisbətən ölçmək lazımdır. То есть дошив те же живот самые мозговитые и вера, а поскольку относительный размер мозга указывает на силу интеллекта, то можно сделать вывод, что среди попугая должны те же живот, те что поумneli. Oy. Yəni deyilir ki, burada ən çox dərk edən beyinli irə owl tutquşlar daha özünəmli sayılırlar, ona görə də nə etmək lazımdır? belə bir nəticəyə gəlmək olar ki, tutquşlar arasında ən çox yaşayan ən ağıllılarıdır. Hansı tutquşlar daha çox ağıllısa, onlar daha çox uzunömür yaşayır. Beləliklə, tut pravda možet to ещё один вариант, lakin burda bir variant da ola bilər. Bolшой mozg dol'she razvivayetsya, a imenno iz-za togo, chto on dol'she razvivayetsya, obshchaya prodolzhitel'nost' zhizni rastet. Böyük beyin daha çox uzun müddətdə inkişaf etməyə başlayır, bəyləyir. Ona görə də bunu da nəzərə alaraq uzunömürlü uzun olduğunun Саймого Так происходит, например, у примата. Фелидемиоларки, приматы яны, примат ларда, олабеля и Их продолжительность жизни может быть довольно велика. Он ларен демиолар потому что на созревание мозга уходит годы, Чунке он ларен бенич, месленный Однако в случае с попугаями, как утверждает автор работы, длительность созревания мозга с продолжительностью жизни Николек. karilirləyir. Lakin burda bu işin ə, əsərin ə, sahibləri, yəni hansısa ki, araşdırma aparırdı alimlər deyək, onlar bu tutquşluların uzunömürlüyünü beyinin inkişafı ilə necə əlaqələndirmirdilərdi. Исследователи как раз это и хотят проверить, как зависит продолжительность жизни попугаев от их социальных умений, в том числе от способности учиться и более опытных товарищей. Və buna görə də onlar bunu yoxlamaq istəyirlər ki, yəni tutquşların uzunömürlü olmasa nədən aslıdır və onlar digər onlardan daha təcrübəli olan yoldaşlarından nümunəyə necə götürüb öyrənirlər. 11-ci sualımıza baxaq. Синяя продажа тиней жизни у разных видов попугаев лица от 2 до 30 лет. Bu düzgün variantdır. Orta yaşlıdır tutquşların 2 yaşından da 30 yaşa qədər çəkə bilər. 11.2 tutuquşların uzun ömürlü olması onların sosial biliklən aslıdır. Bu variant yanıldır. 11.3. Deməli, bəzi tutuquşların 6 yaşayış yaşı hətta 80-i aşır. Bu doğrudur. A variantıdır və papoqayə kiçik olan papoqaylar digərlərindən daha uzun ömür yaşayır. Yox, kiçik olan deyib böyük olanlar yazılmışdır. Bu B variantı olacaq. Davamlılıq mətnin suallarımıza. Kakipo papagayı təqribən 30 il. Hansı tutquşlular 30 ilə qədər yaşayırdı? Təbii ki, C variantı - Krasnyy ara tutquşlular idi. 13-cü sual. Vətənin uyğun olaraq davam edirik. Uçunlu İnstitut apovedeniye zhivotnykh. Sravnili osobiy papagay v raznykh vidakh. Müxtəlif növ tutquşluları öz aralarında müqayisə edirdilər. A variantında bədənləri müqayisə ediblər, doğru deyil. S variantında deməli azadlıqdan məhrum e, məhrum halını müqayisə ediblər, xeyr. A 1 nöqtəli quşları müqayisə ediblər, xeyr və E variantı beyinlərini görüm müqayisə ediblər, xeyr. 14-cu sualımız. Какой предложение должен стоять место многоточия в третьем абзаце? 3-cü abzatsın yerinə hansı variant bizdə burada qoyulmalıdır? 3-cü variantımıza baxaq, nə gedir burda? 3-cü avgustda ümmetlə nədir? No boy, no большой размер означает, что ему тоже будет большим. Markim böyük ölçülər deməkdir ki, beyni böyük olacaq. Burda uyğun variant kimi götürəcəyik. Eh, Stedler təklif etdilər ki, işte, prodolzhitelnost' zhizni boyuga svyazana s razmerom mozga. Davoniger alimlər belə düşünürdü ki, onların yaşayış uzun ömürlüyü beynin uzun ömrü ilə əlaqəli edib. Düzgün variant C variantı olacaq. A variantı deyir ki, onlar çox rəngarəngdir, xarici görünüşü. Daha sonra B variantında ya, deyilir ki, psixoloqlar təsdiqləyir ki, tutquşlular ikinci yerdədir, ən ağıllı quşlar arasında bu mətnin fikr heç bir ümiyyətlə yoxdur mətnində. Taq, deyirlər ki, cücəni daha rahatdır, ıı, balaca, yəni tutquşunun dil öyrətmək daha rahatdır, nəinki böyük quyuğun deyil və E variantı ıı, gözəl tutuya mülk olan tutuquşlar, daha ağıl tutuquşlar təbii ki. Deyil. Və 15-ci sual hansı suallar, variantlar? Burda doğrudur. Deməli, İrlandiya Danişə alimləri ıı, tutuquşların yaşayış ömrünü burada araşdırırdılar deyilir. Tədqiqatçılar İrlandiya, Danimarka, ABŞ izcilə öyrəndilər deyilir, amma yanlışdır. Onlar sadəcə eksperiment aparmağa qərar gəldilər. 2. Bugünkü gündə 3300 min tutquşu növbəlinər ümumiyyətlə belə bir fikir yoxdur mətnində. Yanlışdır. 3. Müxtəlif ölkədən olan araşdırmacılar və ya da alimlər tutquşuları ilə danışmağa öyrətdilər. Yanlışdır. 4. Otto bu şular ağılı və uzun ömürlü ilə seçilirlər. Beş doğrudur. Dəyli növləri var ki, hansılar ki çox az yaşayır, beşdə doğrudur. Keçici qafalı sualımıza keçməliyik indi. 16-cı sualımıza deyir ki, burada cümləni tamamlamalı son şəkilçilərinə görə. Необходимо, чтобы знания и навыки, которые приобретает студент в процессе теоретического обучения и на практике могли быть применены. и в последующей самостоятельной работе. Где в последующей, в какой самостоятельной работе да, необходимо знать, что навыки, которые, какие, которые теоретически, которые приобретают когда, в процессе какого теоретического обучения. Безе друзья, вариант, я варианту оладжах, он говорят. он нет, индисуамуза бахал джумля, это мамламал я бурдан, Kibe какая-та девушка. Девушка одол очень гарантisini də son şəkilçisini götürməlik. Burada variantlarda hamısı la ilə bitdiyi üçün qadın cinsinə aiddir. Kibe приходила какая-та девушка, пришла одолла бляс, xadila bilər, olmaz. Qız xadila yen harası gedib, sənin yanına gəlir demək deyil, saçla ese hadansə düşüb deməkdir, minikdən düşüb. Ona görə b və c variantı avtomatik götürürük. Qalır a, c, e. Amma uyğun variant ki, "prišla" sözünü götürə bilərik. Ona görə a-nı E, ya a ya c arasında ara qalacağıq. E variantında götürdük. Sosyets kazal shtak nau kto ta zakhodil. Elje prikhodil. Vy zhelimishtes. Sosyets skazh sto knau kto ta zakhodil. Bili kimsə baş çəkib. A zakhodil ola bilər. Kuda budesh v Moskve obyazatelno skhodi v teatr na Taganke. C variantı niyə götürmük? Da idi oraya gedər keçart -ged deməkdir. Skhodi isə ora getmək deməkdir getməlisən. Ona görə avtomatik A variantını götürürük, çünki o cəhnə də yığışdırdı. Vrač rayonu poliklinikayı pasetil bol'novo, rayon poliklinikada olan həkim kasteye başçı getdi. Pasetil baş çəkməy idi. Düzgün cavab A variantı olacaq. 18-ci sual. Atalar sözünü tamamlamalıyıq. Подлежащие камень вода не течёт. Bu atalar sözümüz bellidir. Ona görə D variantını götürəcəyik. Индийцы каждое слово не с выделенным курсивом словом. Я не порой не Положение бедственное до Бедный человек улыбля, обучение дорогое, хавая тасил улыбля, толпа безликая, догруда, компания акционерная, догруда. А мои варианты ранг явно Ранг дипломатический, а мало дипломатичный язык, лэбу вариант, вот я явно Da sonra 20-ci sualımız. Saslava volchi сочетается слова волчья. Cənab 1-ci baxaq görək ki bu nədir? Прилагательное sıfatdır. Hansı прилагательное? Притяжательный прилагательная, da? Yəlik, əvəz sıfatlardır. Və burada demişdik ki, canlı əşyaya, canlıya aid olmalıdır. Aid olduğunu göstərir ki, çi, chi, chiya, chio, chi çi savana cavab verir. Burada da yazılıb ki, canavarın Sözlərimizə baxaq. Sled is şkura dəri, portfel, verdiğimiz çanta, sumka, çanta, çimadan. Təbii ki, volchiya olacaq. Sled yaşqura e variantı olmalıdır bizdə. Çünki canavarın ya izi ya da dərisi ola bilər də burada çanta falan deyil. 21-ci sual, antonim göstərin. Mylkaya ozera, dayaz göl, glubokaya ozera dərin göl. Təbii ki, A variantı da. Svetlaya zhelaniya, işıqlı arzular, dobriy zhelaniy khovazular. Antonim deyilə, zlostoy gat tar ne dobry pis, eee, Antonim deyirlər və həqiqətən yumşaq, plana yumşaq mənasında dilənən zərif, incə, yumşaq, rahat, Sin Antonim deyirlər və e variantı radni doğmalar, daragiyə, eee, məstə bu da doğmadır, radni məstə doğma yerləri, daragiy məstə bu da doğma yerləri kimi gedir. 22-ci sualımıza baxaq. Hansı cümlədə eee Vidyeleny slovo isharelenirsiz, mecazi mənada istifadə olunub. O eto devushki byli seryye glaza, gözün boz gözləri və halidi mənasındadır. Nastupili kholodnyye seryye dni. Pozgundnyye, soyokh boz gundnyye artıq başlayır. Təbii ki, bu variantı mecazi mənadadır. Mən boz kostyum aldı, s variantı, boz buludlar, D variantında, e syarekhlyeb, kara cherey mənasında gedir. Bu da doğrudur, həqiqi mənadadır. 23-cü sual Düzgün vəyləkləri seçməliyik. Они были счастливы, так что стояла прекрасная düzgün gəlmiş. Они были счастливы, потому что стояла прекрасная погода в день свадьбы. 2. İki və onlar xoşbəxt idi, çünki ə, onların toy günü gözəl hava var idi. 3. Onlar byli счастливы, так как стояла прекрасная погода, потому что так как burada sinonim kimi gəlir və onu hər ikisini götürə bilərsiniz. Yesdir, ayə deməkdir. Şərt keçir biz ona görə E variantını götür D-ni 4-ü götürməyərək düzgün cavab 2 3 olacaq. İndi 4-cü sualımıza baxaq. Burada isə mətni qurmalıyıq özümüz, açıq tipdə. Deməli deyir ki, bitkilərdən burada görmək olar müxtəlif növ yosunları bu ola bilməz təbii ki. Sonra 2-də bu dənizdə rəngarəng heyvanlar və bitki ay dünyası var. Bununla ola bilməz. Hansı dənizdən sual vermək lazımdır artıq? Onun dərinliyi 15 metrə çatır. Nəyin dərinliyi adı çəkilmir? 4. Ən daha balaca dəniz yer üzündə Azov dənizi sayılır. Deməli 4-dən başlaya bilərik və bu bitkilər, bu yosunlar ki, oksigen qəbul edirlər və balıqlara ə, hansılar ki balıqlara və digər dəniz sakinlərinə lazım olan oksigenlərdən qidalanırlar. Ümumiyyətlə, dün burada gördüyümüz kimi mətimiz 4-də başlayacaq. 4-dən başlayır, daha sonra 3, onun dərinliyə yaxını söhbət gedir. Daha sonra görə bilərik ki, bu dənizdə müxtəlif canlılar yaşayır. 2, daha sonra isə canlılardan nəyə görə bilərik? 1, yosunları və daha sonra isə 5, artıq yosunların nə ilə qidalandığı deyiləcək. Təhə, sonra 25-ci sualımız sonuncu. Zərflərin suallarına və cavablarına uyğunlaşdırmalıyıq. "Gde?", "Hara da?", "Kuda haraya?", "Ot kuda haradan?" "Naleva", "Sola", "Gorichoy", "Qaynar", "Naverhu", "Yuxarıya", "Dosita", "Tov", "Izdaleka", "Uzaqdan". "Gde?", "Naverhu", "1C" olacaq. "Kuda?", "Nalevo", "Haraya?", "Sola", "Ot kuda haradan", "Izdaleka", "Uzaqdan", "3Y". "1C", "2A", "3Y" cavabı olacaq. İzah edən bu qədər. Hər birinizə uğurlar əziz tələbələr. İltianınız az qalıb. Motivasiyadan düşməyin.